hər hansı bir vəsadətə, istər məhkəmə prosesində olsun, məhkəmə prosesinə sədrliyə edən hakim tərəfindən, istər istintaq vaxtı olsun, istintaqa aparan müstəntiq tərəfindən hüquqi qiymət verilməlidir. Bu, qəbul oluna da bilər, olmaya da bilər. İndi bunu cinayət işində keçən maddi məsul şəxs deyirsə, buna hökmən reaksiya verilməlidir. Yəni, verilmir. Dəyərli izləyicilər, Kanal Olsun efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Qonağım isə keçmiş polis rəisi Mahmud Haziyevdir. Mahmud müəllim, xoş gördük sizi. Sağ olsun. Mahmud müəllim, bilirsiniz ki, son günlər mətbuatda və sosial şəbəkədə Cavanşir Feyziyevin 13 milyard manat pulunun London məhkəməsi tərəfindən müsadə edilməsi geniş müzakirə edilməkdədir. Bundan sonra isə onu da yəqin məlumatınız var ki, Cavanşir Feyziyev bu məsələləri jurnalistlər çox geniş istimaləşdirdiyi üçün onları təqib və itham etdi. Ardınca isə bu ixtilaf daha da dərinləşdi deyərdim. Sizin bir keçmiş istintakçı kimi bu məsələyə münasibətinizi bildirməyinizi istərdim. Bu məsələ ətrafında gedən bu söz söhbətlərlə bağlı, bu faktlarla bağlı nə deyə bilərsiniz? Bilirsən, əvvələ onu qeyd edeyim ki, bilirsiniz ki, bu adam deputatdır, yəni Cavanşir Feyziyev deyilən persona deputatdır, yəni qanunverici orqanda təmsil olunan adamdır. Qanunverici orqanda təmsil olunan insanlar da çox kimancə qanunu bilməlidir və bilirlər. Təsir Milli Məclisinin indiki heyətinə baxanda, orada bir neçə kateqoriya ayırmaq olar deputatlar. Məsələn, elə deputat var ki, ümumiyyətlə onların qanundan xəbəri yoxdur. Heç maraqlanmır da. Yəni, özlərinin haradasa tükan bazarı, marketi, restoranı, şadlığı ev var, başına qarışıq. Elələri də var ki, bir qismi də var ki, bizneslə məşğullar, kifayət qədər də obyektləri var və həmən o deputat toxunulmazlığından, deputat vəsiqəsindən istifadə, klişe kimi istifadə edərək, yəni öz biznes fəaliyyətlərini qurulmuş. Bir qism də az da olsa var ki, onlar həqiqətən deputatda layiq adamlardır, nə bizneslə məşğullar, ziyalılardır və s. və əlaxı. Yəni, bu üst kateqoriya ayrılır. Hansı ki, o qanunu bilir, əməl eləmir və əməl eləmək istəmir, bilirsiniz, əgər bu deputatsa da qanunverici orqanda təmsil olunursa, qanunu bilirsə və biznes fəaliyyətindən məşğulsa, bu adam bilməlidir ki, qanunla deputatlara biznes fəaliyyətindən məşğuluna qadağı qoyur. Qanun bunu qadağı edir. İntasiyona baxmayaraq, bu hörmətsizlik eləyir Azərbaycan qanunlarına, öz fəaliyyətini davam elətdirir. Yəni, Azərbaycan qanununa hörmətsizlik eləyən, onu saymayan, məsuliyyətsizlik eləyən deputat aydın məsələdir, bu dövlətçiliyə qarşı da sayılmazlıq eləyir. İndi bu cür götürəndə ki, Cavanşir Feyziyevin də Londonda mən belə işitdim kitab informasiya vasitələrindən və müəyyən yerlərdə məlumat aldım ki, mənbəyə məlum olmayan neçə milyon funt sterlinq pulu tapılıb, tutulub. Yəni, Böyük Britaniyada agentlik var, həmən agentlik banklara daxil olan böyük məbləğdə pulların mənbəyini araşdırır ki, bunun mənbəyi var, yoxdur. İndi ondan sonra da jurnalistlər bunu bildi, aydın məsələdir, jurnalistlərin bu işidir, vəsvəsidir. Bunu işıqlandırdılar mətbuatda və müəyyən qalmaqal yarandı, Londonda məhkəmə oldu, məhkəmə pulun bir hissəsini müsadə edib, bir hissəsini hələ saxlayıb. Yəni, mənə belə gəlir ki, hələ məhkəmə tam qutarmayıb, tam yekunlaşmayıb, davam eləyir. İndi bununla elə qədər gərək bu deputat kimi biraz özünü ağır yana aparaydı, harada sözünü təmkinli aparaydı, emosiya qapılmayıydı. Yenə deyirəm ki, bu adam deputatdır, qanunları bilməlidir. Qanunlara hörmətsizlik eləməyəydi. Özlə, mən işitdiyimə görə bu haradasa o kateqoriya deputatlara aiddir ki, bu ziyalıdır, 3-4 ton kitabı çıxıb, kitabları da var, əsarə və ilaxirə. Bilirsiniz, burada bir haşiyyə çıxmaq istəyirəm. Mən çox maraqlıdır. Bu deputatların böyük əksəriyyəti deputat seçilərindən sonra Allah Tala tərəfindən bunlara vəh gəlir. Bunlar hamısı kitab yazır. Böyük əksəriyyətini də qaldıranda, baxırsan ki, hamısı böyük əksəriyyəti deputat seçilərindən sonra ya elmlər doktorudur, ya elmlər namizədir. İndi bilmirəm, Cavanşir Feyziyevində elmi dərəcəsi var, yoxdur. Amma ki, kitab yazmağı, 3-4 ton kitab yazmağı məlumdur. Yəni ki, hətta bir dəfə mən mətbuatda oxudum ki, bizim ziyalılardan biri demişdi ki, bizim Milli Məclis, bu qanunverici orqanının, elə bir Azərbaycan Milli Elmlər Akademiyasının filialıdır. Hansına baxsan, hamısı elmlər, doktor elmlər namizədir. İndi bu Cavanşir Feyziyev də kitab yazıb, kitabları çıxıb, yəni haradasa ziyalı kimi qələmə verilib. İndi bu, bunlara görə, yəni ki, emosiya qapılmamalıydı. Bu formada reaksiya verməli deyildi. Yəni, belə reaksiya verdi,
Hardasa işte informasiya var sende yazılar ki, jurnalistler hakkında təhqiramiz ifadeler işledir. Jurnalistler hakkında aşağılayıcı ifadeler işledir. Yani deputat kimi buna yaraşmır. Həqiqətən yaraşmır. Bu hallar davam deyə bilər. Nəyə görə mən deyirəm? Əgər Cavanşir Feyziyev haqqında ölçü götürülməsə, Milli Məclisin özünün etika komissiyası var. Yəni o komissiyada bunun əməlləri müzakirə olunmasa, elə bil o birisi deputatlara da bu stimul verəcək. Yəni qayda belədir həmişə. Bir adam ki bir naqis hərəkət eləyir, o cəzasını almayanda o naqis hərəkətlər qeyr adamlar tərəfindən də təkrar olunur. Yəni onlar da artıq deyəcək ki, Cavanşir bu kitabi informasiya vasitələrini, jurnalistləri, hətta o jurnalistlər içində xanım jurnalistlər də var. Təhqir eləyirsə, aşağılayıcı sözlər işlədirsə, buna bir şey eləməyiblərsə, demə bunu biz də eləyə bilərik. Yəni belə bir tendensiya var da. İndi ona görə çox yaxşılardır ki, bu belə bir xronoloji hal almasın, bu tendensiya davam eləməsin deyən, bunun haqqında hər halı bir ölçü götürmək lazımdır. Mahmud müəllim, keçmiş istintaqçı kimi nə düşünürsünüz? Bu adamın vəsaiti, varidatı London məhkəməsi tərəfindən müəyyən hissəsi müsaadə olunursa, eyni zamanda onun əmlakı, varidatı, vəsaitləri Azərbaycan mətbuatında, istimaiyyətində müzakirə edilirsə, onun barəsində Azərbaycanda istintaq işi başlamalıdırmı? Yox, bilirsiniz, hələ istintaq işi əvvələ bu deputat olduğuna görə toxunulmazlıq hüququna malikdir. Yenə deyirəm ki, mən eşitdiyimə görə də hələ Londonda məhkəmə tam yekunlaşmayıb, yəni tam qərar qəbul olunmuyor. Həm də ki, yenə qeyd edirəm, təkrarçılığa çıxmasın bu, toxunulmazlıq hüququna da malikdir. Hələlik bunun bu hərəkətləri müzakirə olunmalıdır. Yəni ki, bu halda ki, kütləvi informasiya vasitəsində gedən məlumatlara, informasiyalara bu çox kəskin emosional reaksiya verib. Yenə deyirəm ki, xanım jurnalistlər də orada olmaq şərtə jurnalistlərə aşağılayıcı və təhqiramiz hərəkətlər edib. Bilirsiniz, mən yenə onu qeyd eləmək istəyirəm ki, bu qadağa qoyulub da bizneslə məşğul olmaq. Belə bir misal var, deyir, o dəvə başını salır kola, arxasından xəbəri yoxdur. O bizneslə, biznes fəaliyyətindən məşğul olan deputatlar var. Hamı hamını bilir, çünki hamı hamını tanıyır. Niyə? Çünki Azərbaycanın enindən uzunu 500 kilometrdir. Yəni ki, hamı bilir kim nə işlə məşğuldur. Xüsusilə göz qabağında olan bu Milli Məclisin deputatları da məlumdur ki, kim hansı işlə, hansı bizneslə məşğuldur. Yəni bunu gizlətmək olmaz, deyir, nəyə sualda gizlətmək olmaz. Belə bir misal da var. İndi bunu Cavanşir Feyziyev də axırıncı 15 ildə hamı bilirdi ki, kütləvi informasiya vasitəsində də dəfələrlə getmişdi. Respublikada bir tütün biznesinə, bir də dərman biznesinə bu adam rəhbərlik eləyir, bu adam başçılıq eləyir. Yəni bu adamın əlinin altındadır bu iki biznes. Azərbaycanın da bu saat yaxşı gəlir gətirən, yaxşı pul gətirən birinin tütün məmulatının biznesidir. Yəni siqaret biznesidir, bir də dərman biznesidir. Çünki bunu hamı bilir. Bu saat orta məktəbin 9-cu, 10-cu sinifində oxuyan uşaqlar da bu saat texnologiya qədər güclüdür ki, girirlər, məlumatları əldə edirlər ki, bəli, filan deputatın belə bir imperiyası var. Tütün və dərman imperiyası var. Mən siqaret çəkən deyiləm, intası bir şey istədiyim, bir, yaxın qohumlardan biri cavan oğlandı, siqaret çəkirdi. Bir dəfə onu danladım ki, çəkmə, piş yedi. Həm cibinə ziyandı, həm də özünə, bədənlə, orqanizmə ziyandı. Deyir, dedi ki, əşi, cibə demə, dayı, çox ziyandı. Çünki o şəkili deputat yenə qiyməti qaldırıb. Yəni, bu cəmaat artıq bunu dilində işlədir. Şəkili deputat artıq siqaretin qiymətini qaldırıb. Apteka girirsəm, mən 20 ildir, 25 ildir eyni bir aptekdən dərman alıram. Yəni, hamımızın başımıza gəlir tez-tez dərman almaq. Çox təəssüflər olsun ki. Eyni apteka girirəm. Birdən görürəm, bir dərman 4-5 ay bundan əvvəl bu qiymətliydi, artıq 3-4 manat qalxıb. Soruşuram ki, əkşi, bunu mən bu qiymət alırdım. Axı, deyir, şəkili deputat dərmanları qiymətini qaldırdı. Yəni, bu söz-söhbət Azərbaycanda gəzir. Yəni, bunun haqqında bu söz-söhbət var. İndi sizin haqqınızda bu söz-söhbət varsa və kütləvi informasiya vasitələri olaraq jurnalistlər də bunu işıqlandırırsa, buna bu formada reaksiya vermək, bu formada bu cür jurnalistləri alçaldıcı təhqiramiz hərəkətlər eləmək bu həqiqətən düzgün deyil. Mahmud müəllim, Cavanşir Feyziyevin jurnalistləri təhqir etməsindən və alçaltmasından, onları itham etməsindən sonra jurnalistlərin hüquqlarını müdafiə edən bir sıra ictimai qurumlar var ki, onların rəhbərləri öz mövqelərini, fikirlərini bölüşdülər. Siz bu fikirlərlə tanışsınız mı? Nə deyə bilərsiniz bu barədə? Bəli, mən tanışam. Demək, Hürriyyət qəzetində həm hörmətli professorumuz Qulu Məhərrəmlinin
bir araştırıcı yazısını okudum. Hem de Jurnalistler Birliği'nin sədri Elçin Şıxlı'nın. Kulu müəllim yine öz amplasında idi. Çok güzel, hardasa çok dəqiq, çok belə insanlara nə tərdim, çok hoş təsir edən bir güzel yazı vermişdi bu hadiselerle ne kadar. Yani ki, Kulu müəllim həmişə bizim gözəl ziyalımızdır. Onun yazıları da müəyyən hadiselerle kadar verdiği bu formada təhlillər də bütün insanlara xoş təsir edir. Qalan qaldı Jurnalistlər Birliyinin sədri Elçin Şıxlıya gəldikdə isə təsəvvür edin ki, o məktubadan bir sözü var, deyir, mən Tarixi Nadirin yazısını oxumuşam, mən heç nəyə başa düşmürəm. Mən onun yazısını, yəni təhlilini iki dəfə oxudum. Yəni, çox hüquqi və məntiqi baxımından çox ziddiyyətli bir təhlil idi. Hüquqi və məntiqi baxımından. Niyə ziddiyyətli təhlil idi? Bilirsiniz, əvvələ bu adam deyir ki, bir növ həmən o təhlil yazısında jurnalistləri qınadı ki, jurnalistlər də bir də görürsəm, ittiham edirlər, hökm çıxardırlar, əllərində sübut olmuyor. Əvvələ ittiham edən, ittiham aktını yazan jurnalistlər olmur. Onu prosesual qanun versən, müstəntiqin səlahiyyətinə aiddir. Jurnalist nəkar edir ki, kimisi haqqında ittiham eləsin, ittiham aktı yazsın. Yəni bu istintaqın müstəntiqin səlahiyyətinə aiddir ki, ittiham elan edir, ittiham aktı yazır, prokurorunu təsdiq etdirir və yaxud da ki, jurnalistlərin nə səlahiyyəti var ki, hökm çıxartsın. Bu hökm çıxartmaq məhkəmənin səlahiyyətinə aiddir. Məhkəmə prosesindən sonra dövlət adından hökm çıxardır. Yəni bu formada qınaq eləmişdi jurnalistləri. Yəni bu cür qınaqdan sonra da demişdi ki, bəs belə bir cümlələr də işlədir ki, mən hələ tam bir neçə onun cümlələrinə yəni belə bir rəy vermək istəyirəm. Demiş ki, Cavanşir Feyziyev kifayət qədər dövlətə 10 minlərlə vergi ödəyir. Jurnalistlər bunu cinayətkar oğru adlandırır. Əgər bu vergi ödəyirsə, niyə cinayətkar oğru olsun? Və yaxud da ki, Cavanşir Feyziyevin müəssisələri var, müəssisələrində yüzlərlə adam işləyir, evinə maaş aparır, çörəklə aparır və s. və ilaxır. Əvvələ bunun müəssisəsi varsa, müəssisədə də insan işləməlidir. İnsan da həmən müəssisədə işləyirsə, bu əmək haqqı da almalıdır. İndi quldarlıq cəmiyyəti deyil ki, kimisə işlədi, bunun pulunu verməyəsən. İkincisi də, Cavanşir Feyziyev dövlətə 10 minlərlə vergi verir. Ona görə bunun əməlində cinayət tərkib ola bilməz. Bəyəm bu hansı qanunda yazılıb ki, Elçin Şıxlı bəlkə oxuyub, biz bilmirik bunu. Hansı qanunda yazılıb ki, vergi verən adam cinayətin subyekti kimi ondan azad olunur. Yəni ki, o əgər dövlətə hansı işlə əlaqədar vergi verirsə, o heç vaxt cinayət edə bilməz və cinayətkar da hesab oluna bilməz. Mən sizə elementar bir misal çəkim. Sankt-Peterburqun yaxınlığında Rusiyanın Federal Təhlükəsizlik Xidməti Sovet dövlətindən qalma bir balaca kombinat, hansı oliqarx biznesmensə düzəldib, işə salmışdı. Yəni, uşaq oyuncaqları deyilən fəaliyyət göstərdik belə bir şey və dövlətə də külli miqdarda vergi ödəyirdi. Məsələn, sonradan federallar ondan şübhələniblər, qısa deyirəm, məlum oldu ki, orada ayrıca bir sexdə fəaliyyət göstərir. Baxmayaraq ki, bunlar külli miqdarda dövlətə vergi ödəyirlər və süni şəkildə narkotik maddələr düzəldirlər. Hətta orada biolog da aşkar olundu, elmlər doktoru, kimyacı da, əzzası da. Yəni ki, indi belə çıxır ki, onda onlar dövlətə vergi ödəyirmiş, yəni demək onları həbs eləmək olmaz. Yəni bu yanaşma Elçin Şıxlı tərəfindən düzgün deyildir. Bir də ki, jurnalistlər, yenə deyirəm, əvvəlki fikrimə qayıdıram ki, öz təxayyülünü, subyektiv fikrini deyə bilər hər hansı bir yazısında. Yəni o tam elan eləyə bilməz, tam elan eləmək fikri də yoxdur. Və yaxud da hökm də verə bilməz. Yenə deyirəm, hakim deyil, hökm versin. Öz təxayyülünü, eşitdiyi informasiyaları subyektiv fikir yürüdürək deyir. Əgər onun yazdığında, subyektiv yürütdüyü fikrində yazdığı yazıda qarşı tərəf, yəni konkret halda deputat Feyziyev özünə qarşı şərəf bir rəqiqətini alçaldırması, böhtən xarakterli bir fakt bilirsə, geçsin məhkəməyə müraciət eləsin. Yəni ki, bunu qanun bunu axı bu deputatdır, bu qanunu bilməlidir. Qanunverici orqanda təmsil olunan deputatdır. 4-5 kitabın müəllifi olan bir deputatdır. Yoxsa ki, durub ona qarşı aşağılayıcı sözlər, təhqiramlı sözlər işlədəsən, bu yol verilməzdir, həqiqətən yol verilməzdir. Elçin Şıxlı narahat olmasın, Cavanşir Feyziyevin əl-üzünü yuxarı dairələrdə yuyanlar var. Mahmud müəllim, başqa bir məsələyə diqqətinizi çəkmək istəyirəm. Bu günlərdə sosial şəbəkədə və mətbuatda ən çox müzakirə olunan bir mövzu var ki, 1993-cü ildə Azərbaycan Silahlı Qüvvələrinə rəhbərlik edən keçmiş baş qərargah rəisi Nəcməddin Sadıqov
Ağcabədi rayonu ərazisindəki Çeyildağ yüksəkliyinin ələ keçirilməsi üçün əməliyyat zamanı hazırlanmış planı düşmən tərəfə ötürüb və nəticədə hərbçilərimiz tələyə düşüb, 82 hərbçimiz şəhid olub. Bu barədə mətbuatda geniş materiallar dərc edilməkdədir. Hərbi prokurorluğun xüsusi məsələlər üzrə keçmiş baş müstəntiqi Kamal Əliyev bu barədə geniş məlumat açıqlayıbdır. Maraqlıdır, uzun illər bilirsiniz ki, Nəcməddin Sadıqov Azərbaycan Silahlı Qüvvələrinin baş qərargah rəisi kimi fəaliyyət göstərib 2020-ci il vətən müharibəsi başlayana qədər. Yəni, bu uzun müddətdə onun xəyanətə gəlir müstəntiq tərəfindən müəyyən olunmuşdursa, niyə o baş qərargah vəzifəsində işini davam etdirdi? Biz əvvələ bu məlumat siz qeyd elədiniz ki, vaxtilə hərbi prokurorluğun müstəntiqi tərəfindən yayılıb. Yəni bu istintaqçıdır, hərbi prokurorluqda xüsusilə mühüm işlər müstəntiq işləyib. Hər halda bu elə belə adi bir adam deyil. Yəni bu hərbi prokurorluğun istintaqını bilən, istintaqın içində olan bir adamdır. Yəni bu məlumatı o yayımlayırsa, belə bir məlumat deyirsə, indi yəqin ki, bu keçmiş bir istintaqçı kimi əsaslandırır bunu. Əsaslı şəkildə deyir. Aydın məsələdir. Yəni bunu yenə deyirəm, yoldan keçən adi bir vətəndaş bunu demir. Keçmiş istintaqçı deyir. Buna reaksiya verilməlidir, yoxlanmalıdır. Qalan qaldı ki, o Nəcməddin Sadıq uzun müddət işlədi, hamı bilir ki, bu yaxın aylarda, yaxın illərin birində bu vəzifəsindən azad olundu. Başqa bir general təyin olundu onun vəzifəsinə. İndi çox güman ki, o vaxtlar bunun bu müstəntiqin, yenə deyirəm ki, bu açıqladığı hadisələri bilmirlərmiş ya nəyə görəsə qalırmış da vəzifədə. İndi zaman zaman görürsünüz ki, müəyyən şeylər açıqlanır. İndi yəqin ki, yenə deyirəm ki, bu yoldan keçən adi bir vətəndaş deyil, keçmiş mühüm işlər müstəntiqidir. Yəqin bunun bu məlumatına da bir reaksiya, adekvat reaksiya olar hər halda. Yəni bundan sonra gözləmək olarmı ki, onun barəsində Nəcməddin Sadıqovun daha doğrusu hər hansı bir tədbir görüləcək bu məlumatın yayılmasından sonra? Yenə deyirəm ki, adi bir vətəndaşın məlumatı deyil bu. Xüsusilə mühüm işlər müstəntiqinin məlumatıdır. Əgər o əsaslandırılmış onda kifayət qədər sübutlar varsa, sübut mənbəyi varsa, aydın məsələdir. Nəsə gözləmək olar. Mahmud müəllim, bu günlərdə aktual olan bir məsələ isə tərtər işinlə bağlıdır. Belə ki, baş prokurorluq bilirsiniz ki, ötən ilin dekabrında bu işlə əlaqədar yeni istintaq qrupu yaratmışdı. Hazırda rəsmi bəyanat yayıb. Açıqlanan məlumata görə 281 zərər çəkmiş müəyyən olunub və 4 nəfər həbs olunub. Yəni, bu işlər niyə uzun bir müddət ərzində aparılır? Bilirsiniz ki, bu hadisələr 2017-ci ildə baş verib bu tərtər işində zərər çəkənlərə hansı faciələr, hansı problemlər yaşadılıb, işgəncələr verilib onlara. Yəni, bizim istintaqçılarımız mı zəif işləyir? Bu nədən ərə gəlir? Bilirsiniz, istintaqın gedişətində bir də görürsünüz ki, istintaqçı zəif olmur. Tutalım, peşəkar bir istintaqçı olur, istintaqçı yuxarı dairələrdən ona müəyyən təsirlər olur. İstintaqçı var, həmən ona təsir edən dairələrə reaksiya vermir, öz istintaqını aparır. İstintaqçı var, ona təsir edir, istintaqı hardasa tam obyektiv və hər tərəfli aparmır. Çünki istintaq məhkəmə elə bir şeydir ki, istəyirsən mülki iş olsun, istəyir cinayət iş olsun, mütləq qaydada bunu qanunda da yazırlar da, istintaq tam və hər tərəfli obyektiv aparılmalıdır. Yəni belədir. İndi o vaxtlar yəqin o qədər hər tərəfli və obyektiv aparılmayıb. Son nəticəsində bildiniz necə oldu? Təzədən bunun istintaqı təzələndi, təzə əməliyyat istintaq qrupu yarandı. İndi özünüz də bilirsiniz, kütləvi informasiya arasında gedir. Əgər əvvəlki illərdə zərər çəkmişlərin sayı 100 neçə nəfər idisə də, artıq zərər çəkmişlərin sayı 200-i keçib. Yəni artıq hiss olunur, adam duyur ki, duyursan ki, artıq deyəsən, haradasa hər tərəfi istintaqın obyektiv hər tərəfli aparılmasında müəyyən hərəkətlər var. Həm də prokurorluğun da bəyanatında var ki, 4 nəfər artıq həbs olunub. Çox güman ki, onlar da əvvəldən həbs olunanlar deyil. İstintaq təzələnəndən sonra yeni istintaq qrupunun həbs aldığı adamlardır. Yəni bu formada indi gedirsə, indi hamımız istəyərdik ki, vaxtilə bu tam və obyektiv hər tərəfli getməyib, müəyyən naqis hərəkətlər olub, müəyyən kifayət qədər qanun pozunluqları olub. İndi istəyərdik ki, bu
bu dəfə tam və hər tərəfli geçsin istintaq və obyektiv geçsin. Mahmud müəllim, bu günlərdə bir məsələ də mətbuatda müzakirə olunur. Yəqin məlumatınız var. Mədəniyyət Nazirliyinin tabeliyində olan bir idarə rəisi Zakir Sultanov adlı şəxsə 11 il həbs cəzası verildi. O ancaq məhkəməsi zamanı vəsatət verib ki, mətbuatda gedən məlumatları nəzərinizə çatdırıram. Mən şəxsən Mədəniyyət Naziri Əbülfəz Qarayevə ümumilikdə 2,5 milyon manatdan çox aldığım rüşvətdən pul vermişəm. Bu da öz yerində əlavə keçmiş metropolitenin rəisi Tağ Əhmədovun da məsələsi mətbuatda yayılan məsələlərdən biridir ki, o hansısa bir professorun vasitəsilə 3 nəfər şəxsə sələm verdiyini deyir. Yəni bu cür məsələlər istimailəşir, problemlər ortaya çıxır. Ancaq bu pulların mənbəyi ilə bağlı bir rəsmi araşdırma aparılmır. Adətən prezident çıxışlarında İsmail nəzarətə üstünlük verdiyini, jurnalistlərin fəaliyyətini yüksək qiymətləndirdiyini deyir. Maraqlıdır ki, məsələn, Zakir Sultanov vəsatət veribsə ki, Mədəniyyət Naziri Əbülfəz Qarayev istintaqa cəlb olunsun, onu niyə cəlb etmirlər? Eyni zamanda, məsələn, mətbuatda gedirsə ki, Tağ Əhmədov 2 milyon manat sələmə pul verib, onun mənbəyi niyə araşdırılmır? Tağ Əhmədovun aylıq maaşı o pulları qazanmağa imkan verirdimi? Əvvələ gəlin cinayət işindən danışaq, o sələm işinə qarışmayaq. Çünki sələm işinə qarışsaq, bu biraz mülki işdir, cinayət tərkibinə əməl deyil. Yəni ki, bu Zakir Sultanovun ifadəsindən danışaq. Çox maraqlı sual verdiniz. Niyə? Çünki bu bir Mədəniyyət Nazirliyinin istintaqına, məhkəmə prosesinə aid deyil. Məndə olan məlumata görə ya kütləvi informasiya vasitəsilə getmiş. Məsələn, Slavyan Universitetinin prorektorunu həbs aldırar da, Qadir bir xanımıdır. Həmin prorektor məhkəmə prosesi vaxtı ifadə verdi ki, mən aldığım rüşvətdən filan qədərini rektora verirdim. Yəni mən bunu özüm həzmirə abadan keçirtməmişəm də rektora verirdim. Öz yerində. Rabitə və Texnologiya Nazirliyinin 5-6 nəfər vəzifəli şəxslərini tutanda oranın icra aparatının rəhbəri səhv eləmirsə Vidadi Zeynalov istintaqda ifadə verdi ki, mən ay ərzində periferiyalardan, yəni yerli təşkilatlardan 400-500 minəcən pul yığırdım. Yəni bu levo puldu, ardasa gəbirdən aşağı oğurluq var. Və onun 250-300 minlə nazirə verirdim, müəyyən xırdapara cib xərçliyindən ələ qədər. Biraz nazir mavilinə verirdim, biraz da özüm götürürdüm. Bu öz yerində. Sonra bu yaxınlardan Vüqar Səfərlinin işinə baxdılar. Vüqar Səfərlinin məhkəmə prosesi vaxtı, istərdəsə istintaqı vaxtı, yəni jurnalistlər üçün ev tikilmişdir. Həmən ev tikintisinin, evi tikən şirkətin baş mühasibi məhkəmə prosesində də istintaqda da ifadə verdi ki, bəs mən bir dəfə 500 min manat Əli Həsənovun oğluna vermişəm, bir dəfə də 350 min, 400 min manat Əli Həsənovun baldızına pul vermişəm. Yəni cib xərçliyi üçün də yüngülvari belə desək. Yəni bilirsiniz, indi siz misal çəkdiniz Zakir Sultanovu, mən də misal çəkdim Nəqliyyat Texnologiya Nazirliyini, Slavyan Universitetini, Vüqar Səfərlinin işini, jurnalistlər üçün tikilən evim var. Özdə bu ifadələri verənlər, yenə deyirəm ki, adi yoldan keçən bir adam deyil. Deyəsən ki, istintaqçı və yaxud da ki, məhkəmə prosesini aparan məhkəmənin sədri lazım bilib reaksiya vermədi buna, vəsadəti təmin eləmədi, çünki bunun mənbəyi yoxdur, o qədər də sübutlu ifadə deyil. Yəni, bunu işdə keçən insanlar deyir. Yəni, həbsə aldığın şirkətin baş mühasibi deyir. Həbsə aldığın nazirliyin icra aparatının rəhbəri deyir. Həbsə aldığın haqqında istintaq edən institutun prorektoru deyir. Yəni ki, bunu adi bir vətəndaş demir. Yəni, bunlar əsaslandırıb deyirlər onu. Bunlar belə şeylərə mütləq qaydada, bu cür vəsadətlərə mütləq qaydada reaksiya verilməlidir. Hökmə reaksiya. İntası nə məhkəmə prosesi vaxtı, nə istintaq vaxtı belə vəsadətlər qəbul olunmur, reaksiya da verilmir. İndi niyə reaksiya verilmir, nəyə görə reaksiya verilmir? Yenə deyirəm, bayaq bundan əvvəlki söhbətimizdə biz dedik, həmişə istintaq və məhkəmə prosesi hər tərəfli və obyektiv aparılmalıdır. Əgər söhbət istintaqın və məhkəmə prosesinin hər tərəfli və obyektiv aparılmasından gedirsə də, çəkdiyim bu misallarda və adını sadaladığım bu adamların vəsadətlərinə mütləq qayda reaksiya verilmir. İndi verilmir.
qiymət verilmir. Yəni, hər hansı bir vəsadətə, istər məhkəmə prosesində olsun, məhkəmə prosesində sədrli yerən hakim tərəfindən, istər istintaq vaxtı olsun, istintaq aparan müstəntiq tərəfindən, hüquqi qiymət verilməlidir. Bu, qəbul oluna da bilər, olmaya da bilər. İndi bunu işlə cinayət işində keçən maddi məsul şəxs deyirsə, buna hökmən reaksiya verilməlidir. Yəni, verilmir. İndi... Niyə verilmir? Siz dediyiniz kimi, əgər aşağı instansiyanın rəhbərçiləri məsuliyyətə cəlb olunubsa, onun yuxarı dairəsində daha yüksək vəzifədə olan şəxs şəffaf bir rejimdə işləyə bilərdimi? Bilirsiniz, indi verilmir, onun da müəyyən obyektiv və subyektiv səbəbləri var. İndi, yəni, Sovetlər dönəmi birliyində, indi biz o vaxt işləmişik, mənim gözümün qabına gəlir, hakimlər var idi, istintaqçılar var idi, heç tabi olduğu rəhbər işçini deşitmirdi və istintaqı və məhkəmə prosesinə obyektiv və hər tərəf aparırdı. Yəni, o məhkəmə prosesini aparan, oraya sədirliyə eləyən hakimdən, istintaqı aparan və yaxud da istintaq qrupuna rəhbərli yerən istintaqçının haradasa, nə tərdim, şəxsiyyətindən mi deyim, nə bilim belə, qürurundan mı deyim, çox şey asılıdır da. İndi 5 parmağın 5-i də biri olmur ki. Yəni, və reaksiya verilməlidir. Yenə deyirəm ki, mən indi dördünü misal çəkdim. Yuqar Səfərlinin işini, Slavyan Universitetinin işini, bu, Rabitə Texnologiya Nazirinin işini və Mədəniyyat Nazirinin işini. Yəni, belə işlər bu cür istintaqa aparan, bunlar hamısı hali köylü işlərdir. Bunlar hamısı kütləvi informasiya vəsəndə, yəqin bir jurnalist kimi siz də bilirsiniz. Böyük bir rezonansa, böyük bir rezonansa səbəb olan işlərdir. Çox böyük rezonansa səbəb olan işlərdir. Yəni, bu cür işlərdə keçən maddi məsul şəxsin vəsadətinə mütləq qaydada adekvat reaksiya verilməlidir. Çünki yenə deyirəm ki, bunlar azından elə belə iş deyil. Vəsadət təmin olunmursa, bu məhkəmələrə sifarişin nəticəsi ola bilərmi, Mahmud müəllim? Hakimdir da, indi deyir, yəni gəl belə deyək də, haradasa, başını ağrıtmaq istəmir də. İndi tutulan var, istintak edib, ittiham haqqı yazılıb, prokuror təsdiq edib. Müqəssirlər qabağımda, mən də indi bir yarım ay, bir ay məhkəmə prosesini aparıb, hökmümü oxuyacam. Əlavə problem yaratmaq istəmir özünü. Çox sağ olun.